Və bu arada sponsorumuz Face Studio-dan söhbət açım. Face Studio artıq şəhərimizin bir neçə nöqtələrində fəaliyyət göstərir və bir neçə xidmətləri var. Face Studio, Face Home, Face Chiska, hətta Xan restoranı fəaliyyət göstərir. Bütün fəsillərə aid olan geyimlərinizi Face Chiska-ya çox rahat şəkildə etibar edə bilərsiniz. Dostlarınızla, yaxınlarınızla, doğmalarınızla istirahət eləmək üçün, əylənmək üçün ən uyğun məkanı axtarırsınızsa, hər zaman baxımlı qalmaq istəyirsinizsə, mütləq şəkildə Face Studio üst tutun. Face Studio şəhərimizin bir neçə nöqtəsində fəaliyyət göstərir. Xanımlar üçün, bəylər üçün bütün xidmətlər mövcuddur. Salam, əziz dostlar. Ölkənin ən baxılan YouTube kanallarından biri olan Qırmızı Adam verilişi yenidən 28 may metrosunun düz ağzının içində çəkilir. Face Studio-nun baş sponsorluğu ilə Qırmızı Adam hər həftə sizin qarşınızdadır. Face Studio-nun 12 dənə filialı var. Hara çıxsanız, evdən bayra çıxsanız Face Studio-nu görəcəksiniz. Bu yaxınlarda Özbəkistanda da Face Studio-nun yeni filialı açılıb. Rüfət müəllimə dərin təşəkkürümüzü bildirmək istəyirik. YouTube-da bizi izləmək üçün bax aşağıdakı bu knopkanı mütləq basırsınız. TikTok, Instagram, Facebook platformalarımızın da adresləri burada qeyd olunub. Qırmızı Adam hardadır? 28-dədir. Ən şirin daydayları bir gün çəkib bizsə təqdim edəcəyik. Qırmızı Adam 28-də. Hər vaxtınız xeyir olsun. Qırmızı Adam verilişindəsiniz. Təbrik edirəm sizi Face Studio-nun baş sponsorluğu ilə. Adınız? Adil. Adil? Adil? Hardan kim verib ki sizə bu adı müəllim? Adil. Fransızsınız mənim, bir fransız kökləri var. Adil. Adil müəllim, hə bildim. Adil müəllim, ağ tükümüz harda yerləşir? Onlar üzv kameraya baxaq. Onlar üzv... Adam var ki, misal deyilər, sənin ağ tüküm var. Misal, hər adamda bir yerdədir. Sizin ağ tükümüz harda yerləşir? Bizdə yoxdur ağ tük. Niyə? Yoxdur da. Niyə heç bir işimiz gətirmir? Yalnız ağlı başda nə? Ori, bey. Ağ tükümüz harda yerləşir? Yağın ki başladı. Yox, mən misal deyilər, ax sənin ax tükün var. Həmin ax tükdən söhbət gedir. Həmin ax tük harada yerləşir? Çətin. Deyilər, sənin tükün gətirdi. Hansı tükdən söhbət gedir? Bilmirəm, qabaq, bilmirəm. Qabaq? Keçmişdə də yəni, cavanlıqda deyirlər də, yəni sənin ax tükün var, nəsə belə, onun nəyə asılıdır bilmirəm. Başa düşdüm. Salam əleyküm, hər vaxtınız xeyir olsun. Necəsiniz müəllim? Televizora çox baxıram sən, internetdə. Mənitöl. Onda Qırmızı Adamın izləyicilərinə burdan salam deyilir. Mənitöl, salam. Salam. Sənə suallarla gəlmişim üstübə. Ax tükün harada yerləşir? Deyil, sənəmin altına, ax tükünə. O ax tükdən söhbət getmir, deyilər, sənə bir ax tükün var, harada yerləşir o? O pis yerdir. Aradır. Haradır? Məndə bir ax tük gördüyüm babudur. Bildim. Buyurun Səhməd olsun studiyamıza, necəsiniz? Sağ ol, yaxşıyam. Adınız nədir? Faris. Kim? Faris. Faris, ax tükümüz harada yerləşir? Ax tükü Quzalanda. Harada? Quzalanda. Yox, ax tükümüz harada yerləşir? Deyilər, sənin ax tükün var. Sizin ax tükünüz harada, hər ədə bir yerdədir. Saqqalda. Ori, bey. Ax tükünüz harada yerləşir? Efendim? Ax tük nərədə yerləşir? Sizin nərənizdə yerləşir ax tük? O deyilər, sənin ax tükün var, kurtuldun falan şeydən. Sizin nərədə yerləşir ax tükünüz? Bilmiyorum. Başa düşdüm. Salam mələkim, hər vaxtınız xeyir olsun. Əleyküm salam. Hal-hazırda Qırmızı Adam verilişindəsiniz, 28 may bıraxışında Face Studio-nun baş sponsorluğu ilə. Necəsiniz? Sağ olun. Mənim, ax tükümüz harada yerləşir? Ax tükümüz harada yerləşir? Nə mənada? Elə o mənada, ax tükümüz harada yerləşir? Qulaqlarıma yaxın yerdə. Anladım. O deyirlər, sənin ax tükün var. O deməli, qulağın dibindəki tükü nəzərdə tuturlar, hə müəllim? Nə biləm, onun daha yaxşısını siz bilərsiniz. Ori, bey. Bur gələnsin, müəllim. Yəni, başqadan. Başqadansın. Müəllim, ax tükümüz harada yerləşir? Ax, yaxşı. O deyirlər, sənin ax tükün var. Ax tükümüz harada yerləşir? Nə o, nə qəlim onu yerləşir? Bir misal yerləşir. Ax tükə yeri yerləşir. Yox, o iminlə, o ax tükdən söhbət gedir ki, bütün bizi... Onu ilə. Aynen, bir gün inşallah oturalım, özüm taparım mənim yaxşı. Qız? Xəlil. Bəli? Xəlil. Xəlil mənim, ax tükümüz harada yerləşir? Saçımda. Yox, deyilər, o birisi hansı ax tükdən söhbət gedir. Deyir, misal üçün, sənə ax tükün var, harada yerləşir, hər ədə bir yerdən. Mən də dilimdədir, misal üçün. Şəhərədən də bir yerdə, mən də saçımda. Ori. Bildim. Salam əleyküm. Mənim, bir əzizdə istəyə gəlsiniz, əriyəcəksiniz, olacaqsınız şokolad. Necə, onunsa şokolad rəngindəsiniz, necəsiniz? Hələ. Adınız nədir? Ramin.
Daha mənim ağ tükürüz harada yerləşir? Ağ tükür hər yerdə yerləşir bilər. Yox, o ağ tükürdən söhbət getmir də. Deyirlər, misal üçün, sənin ağ tükürün var imiş. Sizin ağ tükürüz harada yerləşir? Onu bəxtim gətirində biləcəm, belə bilənmərəm. Anladım. Elə bir kimin burnundan fırt edib düşmüşsün? Deyirlər, sən filan kimsən, bir burnundan fırt edib düşmüşsən. Siz kimin burnundan fırt edib düşmüşsün? Valideynlərindən deyirlər. Ay Allah, yerəm sizin burnunuzu. Elə bir kimin burnundan fırt edib düşmüşsən? Elə bir kimin burnundan fırt edib düşmüşsən? Bilmirəm. Bütün dünya pingvinləri səndən cavab gözləyir. Pingvinlər. Siz də oturub bir deyəm. Demişdim sənə sağ ol. Pingvinlər nə edəcək? Necə? Təbiət uyğunlaşacaq amma səhv qərar vermişdim. Var. Elə bir kimin burnundan fırt edib düşmüsən? Ha? Elə bir elə bir kimin burnundan fırt edib düşmüsən? Heç kim. Ola bilməz ki, sən olasan. Heç kim burnundan fırt edib düşməyəsən? Yo, adam fırt edəni düşmür axı. Mən olur. Doğ olur. Ay alam. Öpürəm səni. Elə bir kimin burnundan fırt edib düşmüş? Babasından düşər. Ari, baby. Mənim, elə bir kimin burnundan, belə şeylər də olur. Elə bir kimin burnundan fırt edib düşmüşsünüz? Kimin? Elə bu. Elə bir kimin burnundan fırt edib düşmüş? Atamı. 100%. Bu necə olur? Bax, hadi dəqiqləşdirəcəm onu. Elə bir kimin burnundan fırt edib düşmüş? Hank Diamond. Kimin? Hank Diamond abi yani o. Dayımız. Mənim siz onun burnundan fırt edib. Necə olur ki, ona oxşamışsınız? Nəyəm oxşamışam bu? Necə olur bu? Mənim, siz otur fikirləşməsiniz bu arada ki, mən niyə görə dayıma oxşayıram? Hə? Fikirləşməmişsiniz bu arada ki, mən niyə görə dayıma oxşayıram? Xələqim mən, xələqimə oxşayıram. Ay Allah, üzdən. Hə, bildim. Mənim, elə bir kimin burnundan fırt edib düşmüş? Mən mi? Aha. Dədəmin. Sonra? Sonra elə dədəmin. Ori. Quşumuz kimə qonub? Quşum. Quşumuz kimə qonub? Adam var ki, quşu hamıya qonur. Sizin quşunuz kimə qonub? Zəhmət olmasa barədə məlumat verəd. Ölkəmə qonub da. Hara? Ölkəmə. Ay, mənim, ay bu siz simurqsuz. Siz, nəsiz ki, mən ölkəmə qonub. Siz vətənpərvər quşsuz məlli? Bəli. Ay, Allah. Bildim. Quşun kimə qonub? Havaya. Yetişmə qonmur. Amma yatırsan, ha? Yoxdur, nədir? Quşun kimi deyirlər, sən quşun bilsən kimə qonub? Quşun kimə qonub? Yetişmə də mənə. Kiməsə qonmalıdır. Bəli. Niyə qonmalıdır ki? Quşun kimə qonub? Quş dama qonur. Yox, sənin quşun kimə qonub deyirlər, quşun bilsən kimə qonub? Mənim quşum yoxdur. Bəli? Mənim quşum yoxdur. Yoxdur quşun ümumiyyətlə. Bəs mən axtarıb tapsam sənin quşunu? Almayacaq. Çünki nəyə görə? Çünki adamın quşu yoxdur axı. Düzdür. Quşunuz kimə qonub? Efendim? Quşunuz kimə qonub? Papağan quşuları o. Yox, quşunuz kimə qonub? Quşunuz kimə qonub? Əlimlə də göstərdim, bəlim. Tamam. Onu söyləm gəlin. Onu gəlmək üçün nənəm. Onu sevdiğin şeyə gidər. Azərbaycanın İbrahim Tatlısəsi. Tamam, təşəkkür edərəm. Türklə kimi bir şey deyilsin, iki dəfə olar. Məlim, quşunuz kimə qonub? İndi heç kimə. Niyə? Amma vaxtı ikən, hə? Piçiçka peyla da mən. Quşunuz kimə qonub? Quşunuz kimə qonub? Əlindən. Qırmızı adama bir dənə öpücük göndəriyor ora. Hə? Öpürəm mənim, sağ olun. Quşunuz kimə qonub? Quşumun? Kimə xoşum gəlsin ona. Ari, bey, bütün gün quşdursun məlli. Quşdursun bütün günə. Yox, quşdamıram. Axı dəfə quşunuz kimə qonub? Axı dəfə kimə qonub quşunuz? Axı dəfə demək olmaz da. Ori. Bilirsiniz ki, suallarıma görə, kostümlarıma görə mənə uca heç kim yaxın durmur. Güzbala ilə adam tapırıq. Qırmızı adam amma axıra kimi dilənəcək. Həmin o şirin daydaylar tapıqsa təqdim edəcək. Səni nə kimi tanıyırlar? Yaxşı oğlan kimi. Kim yox, nə kimi? Hə, nə kimi? O, biraz şübhə altında. Qədən sağlar da. Nə kimi tanıyırsan? Qədən biraz. Bilən də, nə gülürsən ki? Nə kimi tanıyır dedim də, dedin o. Bildim. Şey, yox. Səni nə kimi tanıyırlar? Adam. Yox, demirəm kim, nə kimi tanıyırlar? Onu bilmirəm. O araşdırmaq lazım, maraqlanmaq lazım. Ay Allah. Mənim sizi nə kimi tanıyırlar? Qırmızı adam. Artıq məndən niyə soruşursunuz ki? Kim yox, nə kimi tanıyırlar? İnsan kimi. Bəli. İnsan kimi. Gəlib baxırsınız, nəsə mənim.
Mənim, sizi nə kimi tanıyırlar? Məni? Nə bilir? Kim, kim kimi yox, sizi nə kimi tanıyırlar? Məni? Fəhlə baba kimi. Ay, canım, canım, bilim mən. Nöqtəniz harada yerləşir? Ona deyən. C nöqtəsi hamıda var, qadınlarda var, kişilərdə var. Sizin C nöqtəniz harada yerləşir? Mən onu bilmirəm. Misal üçün, daha çox, misal üçün, daha ehtiraslı bir nöqtə kimi tanıyırlar onun C nöqtəsini. Sizin, misal üçün, harada toxunanda xoşunuz gəlir. Keçərəm. Sizin C nöqtəniz oradır. Mən toxunmasınlar. Xoşlamıram. Başa düşdüm. Əlim, C nöqtəniz harada yerləşir? Bu konuda hiçbir bildiğim yok kardeş. Ne bilirsiniz ki cinlik sen? Siz Türksün Ali. Ben Türk'üm evet. Ay da hoş gelmişsin. Çok da vakit yaşıyorsun. Bir hafta var gelmiş. Cinlik'ten harada yerleşir? Nöqte? Cinlik'ten her adamda cinlik'tesi var. Senin cinlik'ten harada yerleşir? Bilmiyorum ama. Aktarı durmayayım. Adeten cinlik'tesi. O bedene tokunan ehtiraslı nöqteler var. O cinlik'tesidir. Senin cinlik'ten harada yerleşir? Harada ve Elbran'da sen böyle deli olursun. Cinlik'ten harada yerleşir? Sual böyle. Boşa düşdüm. Cin nöqtün harada yerləşir? Ha? Cin nöqtün harada yerləşir? Cin nöqtün. Cin nöqtün o bilməndədir. Həmdə cin nöqtəsi var. Mən istəyirəm ki, sənin ağzında cin nöqtün. Harada cin nöqtəsi? Dildə. Dildə? O, iyi. Cin nöqtəniz harada yerləşir? Cin nöqtə o quşla qədər, quşu qovmaqla zaten bağlıdır o sual. Sən nöqtə yox. Allah! Johnny Sinsdi ya bildiyin. C nöqtəsi, hər qadında da kişidə də C nöqtəsi var. Sizin C nöqtəniz prosta deyin ki, burada yerləşir məsələn. Harda hiss edirsiniz ki, hardadır? Bilmirəm, ona olan şeydir. Siz bilmirsiniz, harda yerləşirsiniz. Nə eşidirəm. Siz indi bilmirsiniz, siz C nöqtəsi harda yerləşir. Siz daha neyiniz ki, mənim bunu? Məktubda başa salmıyor, C nöqtəsi. Ay Allah, yerəm, siz çox sağ olun mənim. Niyə görə qara xəbər tez yayılır? Nə bilim. Öpürəm məlim, qırmızı adam buydur. Niyə görə qara xəbər tez yayılır? Qara xəbər... Bəs xəbərdir də belə, yaxşı xəbərdir. Ya Allah, yerəm səni. Niyə görə qara xəbər tez yayılır? Çünki qara xəbər quş kimidir, tez uçur. Ay, sən bugün bütün günü verir, boy quşdam sənə, xəbərin var? Yox. Öpürəm səni. Qırmızı adamın bütün izləyicilərinə salam deyə bilərsən. Salam. Yox, salam yox, elə tez yox da. Salam. Salam. Yox. Üçə qədər sayırıq, bir, iki, üç. Salam. Salam. Öpürəm səni.